Otaqlı bir otaqda qalan Əli yarısı o birisi videoda qaldı. Əlinin otaq nömrəsi cütdür. Bayaq yazmışdıq. Bilal'la Cəmil qarşı-qarşıyadır və Cəmil də 5-ə bölünən ədəddir. Və mənə bir də deyir ki, Əlinin otaq nömrəsi Bilal'ın otaq nömrəsindən 11 vahid kiçikdir. Məsələn, Bilala götürsəm 6, 11 vahid kiçik mümkün deyil. Deməli 6 ilə 5 doğru deyil. Cəmilə götürsəm 9, Bilala götürsəm 9, Əli 11 vahid kiçik alınmır. 16, Əli də bundan 11 vahid kiçikdirsə 5 olur. 5-də tək ədəddir axı. Əli demişdi ki, cüt ədəddir. Bu da mümkün deyil. Bilala əgər 19 versəm və 50 də ondan 11 vahid azdırsa, 19-dan 11 çıxıram, 8 cüt ədəddir. Bəli. Deməli, 58 nömrəlidə, Bilal 19-da, Cəmil isə 20 nömrəlidə qalır. Məndən soruşur Cəmilin otaq nömrəsi. Cəmilin otaq nömrəsi 20, cavab B variantı. Ox istiqamətində artan sırayla verilmişdir. Yəni, əgər C ədədi x-dırsa və deyir ki, ox istiqamətində ədədlər ardıcıl olaraq artıb, ahid artıb. Yəni, bu C ədədi x-dırsa, bunun yanındakı x üstəgəl 6, bu x üstəgəl 12, x üstəgəl 18 və x üstəgəl 24. Aşağı düşəndə, bu ox aşağı düşəndə isə deyir, 3 vahid artaraq davam edir. Yəni, yine bura x-dırsa, bura x üstəgəl 3, x üstəgəl 6, x üstəgəl 9. Mənə deyir ki, A üstəgəl B cəmi 47-dir. A bayaq tapdım, x üstəgəl 24. B də bayaqları tapdıq, x üstəgəl 9 bərabərdir 47. Bu 2x oldu. 47-dən də bunların cəmi 33 elədi. X də bərabərdir 14-ü 2-yə böləndə 7. C-ni soruşur. C də bayaqları x verilmişdik, yəni 7. Yunis dəftərin 2 vərəqini vahid kvadratlara bölünür və müəyyən xanalarını şəkildəki kimi rəngləri daha sonra dəftəri örtür və yenidən açır. Bu zaman hər bir vərəqin rəngli xanadakı boyun həmin xanalara simmetrik olan digər vərəqdəki xanalara da keçmiş olur. Vərəqlər örtülüb açıldıqdan sonra ümumi olaraq rəngli xanalara uyğun kəsr aşağıdakılardan hansı olar? Bax, əgər bu xana rənglidirsə, bunu örtəndə görürsünüzmü? Gəldi, bax, bu düşdü, bax, bu hissəyə. Bax, bu xana rənglənəcək. Bu xanada rənglidirsə, yenə də örtüləndə gəlib bura düşəcək, bura rənglənəcək. İkinci sırada heç bir xana rəngli deyil. İndi, bax, bu xana rənglidir. Bu xananı belə qatlasaq, görəcəyik ki, buradakı ikinci sıra gələcək, bax, 1, 2, bura rənglənəcək. Bu örtüləndə isə, bu örtüləndə də gəlib, bax, bura düşəcək. Düzdürmü? Burada rənglidir, burada rənglidir. Aha. İndi bu xana örtüləndə gəlib bura rənglənmiş düşəcək. Bu da örtüləndə gəlib buranı rəngləyəcək. Bu isə görürəm ki, örtüləndə gəlib belə buranı da örtəcək. Yəni, başqa xananı rənglənməyəcək. İndi deyir ki, rəngli xanalara uyğun kəsr aşağıdakı. Baxıram ki, mənim xanalarımda 4 buradan, 5 də burada, 20 dənə burada, 20 dənə burada. Yəni, toplamda 40 dənə xanam var. Rənglilər isə 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14. 14 dənə rəngli xanam var. Düzdürmü? 14 dənə rəngli xanam var. 40-da 14 görürəm ki, cavablarda yoxdur. O zaman ixtisar aparıram. Hər ikisini 40-da 14-ün hər ikisini ixtisar apardım. Məsələn, 2-yə ixtisar apardım. 2-yə ixtisar aparanda olur 20-də 7. Mən baxıram ki, kəsrimin məxrəcləri ancaq 100-dür. Deməli, mən kəsrimin aşağısını 5-ə vuraram ki, 100-ə bərabər eləsin. O zaman sürətlə 5-ə vuracam. Onda olacaq 100-də 35. Yəni, D variantı 41-dən. 42. Bir abaka muncuqlar taxılaraq 424 min, 424 milyon, 334 min, 334 min, aha, sonra isə 323, 323 ədədi alınır. Bu abak Ləmanın əlindən yerə düşür və bəzi muncuqlar yerindən çıxır.
Aşağıdakı abaqın yerə düşəndən sonraki vəziyyəti verilmişdir. Aşağıdakı abaqa baxaq. 2000, burada bir dənə, burada 3 dənə, burada 2 dənə, burada da 2 dənə, burada 3 dənə, burada 2 dənə, burada bir dənə, burada da bir dənədir. Və mənə deyir ki, yerə düşən muncuqların hamısına baxın, çubuqlarına taxır. Ləman həmin çubuğa ən az neçə muncuq taxdığına görə əldə edə biləcəyi ən böyük ədəd hansıdır? Baxıram ki, buradan 3 idi təklik mərtəbəsində, 2 dənə abaqı buradan düşübdür. 2 idi, bir dənə qalıb, bir dənə abaqı düşüb. 3 idi, 2 dənə qalıb, bir dənə abaqı düşüb. 4 idi, 3 dənə qalıb, bir dənə buradan, bir dənə buradan, bir dənə buradan, bir dənə buradan, bir dənə buradan və 2 dənə də buradan. Yəni toplamda görüm neçə dənə abaqı düşüb. 2 dənə 2, 4, 1, 2, 3, 4, 5, 6, 7 dənə də burada. Yəni toplamda 2 üstə gəl 2 və 7 dənə də 1 elədi, 11 dənə abaq düşüb. Və mənə deyir ki, ən böyük ədəd, hər çubuğa ən azı bir dənə muncuq tap. Ən böyük ədəd almaq istəyirəmsə, bax, hal-hazırda mənim abaqım budur, hələmi? Bu ədədi yazaq. Yəni 2113, 213 milyon 223 abaqda olan ədədi yazaq. 211. Mən ən azı hər abaqa bir dənə taxmalıyam və ən böyük ədəd almalıyam. Mən 11 dənə abaqımı yerləşdirməliyəm. 11 dənə abaqımı yerləşdirmək istəyirəmsə, deməli, kiçik rəqəmlərə, yəni təkliyə, onluğa, yüzlüyə, bunların hərəsini bir verəcəm. Yerdə qalan ən böyük abaqa isə, yəni 100 milyonluq mərtəbəsinə isə ən böyük rəqəmi verəcəm. Bir dənə oldu, 2 dənə abaq. Bura bir dənəsini əlavə elədim, oldu 2. Burada bir dənəsini əlavə elədim. Burada bir dənəsini əlavə elədim. Burada bir dənəsini. Burada bir dənə. Burada bir dənə. Burada bir dənə. Burada bir dənə. Neçə dənə oldu? 1, 2, 3, 4, 5, 6, 7, 8 dənə artıq abaqım əlavə olundu. Mən axı 11-dən abaq əlavə eləməli idim. Deməli 11-dən 8-ini çıxacağım. 3 dənə abaq da bura əlavə eləyəcəm. Yəni 524 milyon 334 min 322 534 min 334 524 milyon 334 min 322 cavab C variantı. Robotun irəliyə doğru hər addımı 80 metr, geriyə doğru hər addımı isə 40 santimetrdir. Robot hər cəhddə 7 addım irəli və 4 addım geri gedərək 11 addım irəliyə ilk dəfə neçə addım atandan sonra çatar. Deyir ki, irəliyə doğru 80 addım atır və 7 addım irəliləyir. O zaman 7-ni vururam 80-ə ki, cəmi 560 santimetr irəlilədi. Geriyə doğru isə 40 santim irəliləyir və cəmi 12 geriyə doğru 40 santim atır və cəmi 4 addım geri gedir. O zaman 4-ü vururam 40-a ki, bir dəfə ayağa duranda 160 santimdə geri gedir. Mən əgər 560 bunu neçə addımda eləyirəm? Təbii ki, 7 addım irəli, 4 addım geri gedirəmsə, mən bu 11 addım atmışam. 11 addımda mənim toplam olaraq nə qədərim var? 11 addımda toplam olaraq 560 irəli atmışam, 160-ını geri, yəni 11 addımda mən 160, cəmi 400 santimetr irəli düşmüşəm. Mən də 12 metr gedəcəm axı. O zaman 11 addımda 400-dürsə, növbəti 11 addımda da yenə 400, yəni toplamda 22 addım getmişəm və 800 metr irəliləmişəm. Düzdürmü? Qaldı mənim 12 metr olmağım üçün, təbii ki 12 metrin 1200 santimetr eləyir. Qaldı mənim 400 santimetr irəliləməyim. 400 santimetrimdə mən bilirəm ki 80-80 irəli gələcəm. 80-i 400-ü böləcəm 80-ə ki 5 addımda buradan gedəcəm. 22 addım bayaqları getmişdim. 5 addımda buradan 22-nin üstə 5 gələcəm. Toplamda 27 addıma yekunlaşdıracağım. 1-dən 100-ə qədər müxtəlif natural ədədlərlə nömrələnmiş 100 ədəd kart qutuya atılır və təsadüfən artı kart seçilir. Məsələn,
ədəd 6 dənə kartım var. 1 2 3 4 5 6 və cəmi 186 kartdır. Düzdürmü? Çəkilən kartlardan nömrəsi 50-dən kiçik olmayan 3 kart var. Bax, bunların üçünün 3 dənə kart var, 50-dən kiçik olmayandır. Və çəkilən kartlardan 5-dən kiçik olan kart yoxdur. Mənə də deyir ki, ən böyüyü ən çoxu. Deməli, mən bu kartlardan birinə ən böyük verəcəm. Üçünə isə 50-dən kiçik kart verəcəm də və 5-dən kiçik olmayan kart verəcəm. 5-dən kiçik olan kartımız yoxdursa, onda deməli bura mən 5-i verərəm. Ən kiçikləri verərəm ki, sondakı bu axırıncıya ən böyüyü qalsın. 5-i verərəm, 6-nı verərəm, 7-ni verərəm. Artıq növbətilər axı 3 dənə kart da 50-dən kiçik deyil. Yəni buradakılar isə 50-dən böyük olacaq. Onda bura 50, bura 51 olacaq. Düzdür? Toplamda və sondakı isə bu yekunda buradakı ədəd ən böyüyü qalsın. Bu elədi 11, 18, bu da 119. O zaman 186'dan da 119 çıxaram ki, növbəti bu yerdə qalan 67 ən böyüyü ən çoxudur. Sonra Murad üzərində 1-dən 6-ya qədər ədədlər yazılan standart bir zərbi dəfələrlə artır və üst-üzə düşən xalların cəmini